Gedir. Ölçülərini qeyd edeyim. Baxın. 1.60-ın 2.20 bir dənə yorğan üzü düyməli, material təmiz pambıqla. 1.82 qrap prostinyadır və bir dənə yastıq var 50-70. Qiyməti 55 manatdır, pulsuz da çatdırırıq. Sonra qızlar, bax belə bir oğlan uşaqlar üçün belə dəstlər var. Məsələn, bu bir naxışdır. Burada da var yenə eyni ölçüdür. Bir yorğan üzü, bir plastin, bir dənə də yastıq üzü qiyməti 55 manatdır. Bax belə mişkadır, ayıcıqdır. Açıq, yaşıl rəng tonudur. 55 manatdır, pulsuz çatdırılır. Bir də bax bu. Bu da mələkdir qızlar. Açıq bənövşə rəngdə plastinyası var. Belə şirin göy quşağı da var. Bax belə qəşəng mələkdir. Plastinyası bənövşə rəngdə 55 manatdır. Və belə bir ailə seti var qızlar yanında. Bunlar bu endirimə düşüb qızlar, bu da endirimdədir. Burada var 2 dənə yorğan üzü, 1.60-ın 2.20-yə baxın. 2 dənə yorğan üzü var. Ailə seti işlədənlər üçündür. Baxın, 2 dənə ailəli yorğan üzü işlədənlər üçün.